Vərəm COVID-i keçərək dünyanın ən ölümcül yoluxucu xəstəliyinə çevrilib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə bu yoluxucu xəstəlik keçən il dünyada 1,25 milyon insanın həyatına son qoyub. Ümumdünya Səhiyyə Təşkilatının ən son verdiyi açıqlamaya görə vərəm dünyada ən çox ölümə səbəb olan yoluxucu xəstəlik kimi yenidən gündəmə gəlib. Üstün məlumatına görə 2023-cü ildə dünyada 1,25 milyon insan vərəmdən, 161 min isə insan immun çatışmazlığı virusundan həyatını itirib. Ölkəmizdə 2023-cü illə bağlı vərəmə yoluxma və ölüm halları barədə statistik məlumatları təəssüflər olsun ki, Azərbaycan Respublikasının Dövlət Statistikasının rəsmi saytında yerləşdirilməyib. Xəbərlə bağlı Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri Kafedrasının müdiri Dosent Rafiq Bayramov danışıb. Uzun illərdir ki, vərəm infeksiyon xəstəliklər içərisində dünyada ölüm göstəricisinə görə ilk yerdədir. Sadəcə koronavirus pandemiyasının pik dönəmində qısa bir müddətdə bir neçə aylıq koronavirusdan ölənlərin sayı vərəmdən ölənlərin sayını üstələmişdi. Yoxsa qalan vaxtlarda illərdir ki, elə həmişə vərəmdən ölənlər daha çoxdur bütün dünya üzrə. Dünyada olan vəziyyət necədirsə də epidemioloji göstəricilər təbii ki, bəzi ölkələrdə daha yaxşı inkişaf etməkdə olan ölkələrdə nisbətən orta və yaxud da ki, qeyri-qənaətbəxş ona uyğun olaraq biz də dünyanın bir hissəsiyik. Vərəmsiz gələcəyə doğru İctimai Birliyinin sədri Çingiz Ramazanlı da yerli statistik göstəricilərin əlçatan olmağının vacibliyini vurğulayıb. Onu mən tam dəqiq sizə deyə bilməyəcəm, çünki heç vaxt statistikadan mən istifadə edə bilmirəm deyə onu kənara qoyuram. Ancaq ümumi deyim sizə ki, vərəm stigması ilə bağlı ölkədə vəziyyət 98%-dir. Stigma bu, yəni əsassız damğalanmadır. Əsas olmadan vərəm haqqında miflərin yayılması, damğalanması bizdə çoxdur ki, vərəm xəstələm sağalmayan xəstəlikdir, vərəmlə bağlı problemlər günü-gündən artmaqdadır. Ona görə də bununla bağlı 98% bəli. Ancaq doğrudan da vərəm həqiqətən günü-gündən davamlı formaları artan, günü-gündən çoxalan xəstəlikdir ki, dəqiq statistikanı heç yerdə mən də tapa bilmirəm. Təəssüflər olsun ki, bu belədir bu dəqiqə ölkədə. Xatırladaq ki, vərəm öskürək, askırma və ya tüpürcək yolu ilə yayılan hava damcı infeksiyasıdır. Ağciyərlərə təsir edən bakteriyaların yaratdığı, qarşısı alına bilən və müalicə olunan xəstəlikdir.